Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Bugün MumTV İnternet Televiziyasının efirindən Kemal'ın zamanı verilişində sizinlə mən, Kemal Əsgərov. Bugün studiyamızın qonağı var. Studiyamızın qonağı çox gənc, potensiallı politologdur. Demək, Elman Vəliyev. Elman Bey, xoş gəlmişsiniz. Xoş gördük, Kemal Bey, xoş gördük. Değerli izleyiciler, dikkatinizde bir meseleni çatdırım ki, bugün Elman müəllimle çalıştığımız kadar ülkede ve dünyada baş veren siyasi proseslerle bağlı olacak. Tabii ki Elman Bey güclü, genç olmasına bakmayarak çok təcrübəli siyasetçidir, politologdur. Mən düşünürüm ki, Elman Bey'in verdiği şerhler sizin için de maraqlı olacak. Elman Bey, ilk olarak elə ölkədə baş veren siyasi proseslerle söhbət açıq. Bugün bildiğiniz kimi artık bugün değil, artık bir neçə ildir ki islahatlar başlanılıb, bir çox məmurlar həbs olunub. Ölkədə bir tərəfdən də məmur özbaşınalığı davam edir. Eyni zamanda da bunları üstəliyən ən gündəmi bugünkü gündə zəbt edən mövzulardan biri də Ramiz Mehdiyevin işdən istifa verməsi və bugünə qədər də o iddiada qalmasıydı. Buna dair fikirləriniz bizim üçün və tamaşaçılar üçün çox maraqlıdır. Bir gənc politolog olaraq necə münasibət bildirə bilərsiniz? Çox sağ olun Kemal Bey, dəvətiniz üçün, xoş sözdən üçün minnətdarım. Bəli, mövzumuz aktual mövzudur, önəmli mövzudur. Bütün sosial şəbəkələrdə bu mövzu haqqında danışılır. Hər kəs öz fikirlərini bildirirlər. Belə ilk öncə onu qeyd edeyim ki, yəni hər bir dövlətin bu dəqiqə öz problemləri vardır. Daxili, xarici problemləri vardır. Yarandığı gündən bu qədər, bugünə qədər. Həmçinin Azərbaycanda da müəyyən problemlər var. Azərbaycan da bu problemlərlə üzləşibdir. Bu problemlərdən sosial problem olsun, müəyyən qədər işsizlik problemi olsun, məmur özbaşınalığı olsun. Bu problemlər mövcuddur. Ancaq cənab prezident bunlara qarşı intensiv şəkildə mübarizə aparır, adekvat mübarizə aparır bunlara qarşı. Və ilk öncə qeyd edək ki, əsas məsələ dövlətdə olan bu problemləri gündəmə gətirmək, problemi deməkdən əlavə bu problemlərin çıxış yollarını deməkdir. Və mən fikrim odur ki, bir gənc kimi də deyirəm ki, yəni problem var, yəni onu söyləyəm. Ancaq bu problemin yaranma səbəbi və onun nəticəsi, onun aradan qaldırılmasıdır. Bu yollarda, bu istiqamətdə biz addımlamalıyıq. Yəni kimisə durub tənqid eləməklə, kimisə belə deyim də, bəzən etik davranışlarla, onun səhvlərini çıxartmaqdan sözsüz ki, bunlar öz yerində. Ancaq bunlardan əlavə əsas bu problemlərin aradan qaldırılması uğrunda addımlar atmaqdır. Son zamanlar Ramiz Mehdiyev hadisələri gündəmi zəbt elədi. Üzür istəyirəm, mən istəyərdim ki, onu sonda qeyd edəsiniz. Əsas islahatlarla bağlı ki, bir neçə ildir ki, ölkə prezidentinin apardığı islahatlar, məmurların özbaşınalıqları, korrupsiya əməlləri, bunlara münasibət bildirin və sonda mən istəyərdim Ramiz Mehdiyevin məsələsinə bir balaca da əhatəli yanaşasınız. Ola bilər, problem deyil, Kemal Bey. Ölkədə korrupsiyaya qarşı 2000-ci illərdən bəri, yəni 2004-cü illərdən bəri korrupsiyaya qarşı mübarizə haqqında qərar qəbul edilmişdi. Düz, Azərbaycan təzə müstəqil olan, yeni olan müstəqil olan bir dövlətdir. 29-30 ildir ki, müstəqillik qazanıbdır. Əlbəttə ki, bu kimi problemlərlə üzləşməsi normal haldır. Amma bunlara qarşı mübarizə də hal-hazırda gedir. Cənab prezident tərəfindən güclü islahatlar aparılır. Bu məmur özbaşınalığa qarşı. Biz gördük ki, Azərbaycan həqiqətən bu məmur özbaşınalığı son zamanda daha çox artıbdır. Bir çox icra başçıları olsun, bir çox icra nümayəndələrinin nümayəndələr olsun. Bunlar öz vəzifələrindən sui-istifadə etdiklər üçün həbs edilibdir, vəzifələrindən uzaqlaşdırıbdır. Amma halbuki hakimiyyət həmin o şəxslərə yüksək etimad göstərib, onları o vəzifəyə göndərib. Cənab prezident həmişə icra başçılarını təyin edərkən, görüşərkən bir masa arxasında biz bu dəfələrlə görmüşük, şahid olmuşuq. Onlar ilk öncə tapşırır ki, gedin, xalqa xidmət edin, xalqın problemlərini aradan qaldırmağa çalışın. Yəni sizin əsas vəzifəniz budur, əsas məqsədimiz budur. Həqiqətən məmurların, icra başçıların olsun, yəni bu səlahiyyətli şəxslərin əsas vəzifəsi xalqa xidmət etməkdir, onların problemlərini aradan qaldırmaqdır.
Bu kimi halların olmamasına çalışmaqdır. Yani prezident de bunun için çalışır, təyin edilsin. Ancaq biz görürük ki, həqiqətən bir müddət keçəndən sonra bu məmurlarda müəyyən qədər öz başınalıq yaranır bəzilərin. İndi sözün bəzilərinə də dırnaq arasında. Təbii bəzilərinə. Həqiqətən layiqli icra başlarımız, layiqli dövlət adamlarımız, nümayəndələrimiz vardır. O deyək bir söz var, meşə çaqqalsız olmaz. Təbii. Sözsüz ki, bu sfera da elə bir sferadır ki, burada da müəyyən qədər yanlışlığa yol verən şəxslər olur və onlar da layiqli cəzalarını alırlar. Bunlar yəni heç bir belə deyək, nahaq işdə haqsızlıqlar cəzasız qalmır. Onlar öz cəzasını alırlar. Və son zaman əsas məsələ ki, bu rüşvətxorluqdur, bu korrupsiyanadır, özbaşınalıqdır. Bunların aradan qaldırılması üçün aparılan islahatlardır, addımlardır və bunlar gətirilən şəraitdir. İlk öncə belə deyək, bir məsəl var idi qabaqda, əvvəllər ola bilər ki, bəlkə xatırlayarsınız, deyək ki, bir xalq, belə deyim, rüşvət verməsə, xalq məsələdə rüşvət verməsə, məsələn, onu və yaxud onu təhrik etməsələr, məcbur etməsələr, bu kimi hallar baş tuta bilməz. Məsələn, bir epizod danışım, kiçik bir epizod bir başqa bir yerdə olubdur. Bir gün, belə deyək, bir yol polisi bir sürücünü saxlayıb. Yol polisi sürücünü saxlayanda bu cərimə yazıb. Sürücü, yəni bu cərimə miqdarı çox olduğu üçün müəyyən qədər səhv yol atdı, səhv qanundan kənar atdım, belə deyək də, səhv olduğu üçün yazıb. Və sürücü müəyyən bir məbləğ təklif edib polisə ki, yazma bu məbləği, ala bundan, yəni bu məbləğdən, müəyyən öz işini gör. Bunun özü bir rüşvətxordur. Bunun özü, yəni bu kiçik hallardan başlayır. Əgər həqiqətən onu verməsə, elə o qanuna tabi olsa, yəni o cəzanı yazsa, məsələn, rüşvət kimi bu kimi hadisələr olmazdı. Yəni onun üçün dediyim kimi, yəni bu kimi hallar qarşılıqlı şəkildə olur və əlbəttə ki, yəni onu alan şəxs də ən çox problemli olur. Çünki o təhrik olur, məcbur olur xalq rüşvət verməyə, xalqı buna təhrik etməmək lazımdır. Çünki bu kimi hallar dəfələrlə baş verir. Qanunda da elə o müəyyən olunub ki, rüşvət verən də, alan da eyni məsuliyyət. Bəli, eyni məsuliyyət daşıyır həqiqətən. Biz bunu görürük. Məsələn, əslində belə deyək də, bu insanın xislətində mi var deyim, bu pul deyilən bu anlayışdan, yəni insan belə deyim, çox da belə deyim, arada olmamalıdır mənim fikrimdə. Yəni siz deyirsiniz ki, bugünkü gündə məmurların, icra başçıları və digərlərinin korrupsiya əməlləri onların xislətindən irəli gəlir. Bəli, həqiqətən, bəzilərin xislətində var bu. Çünki o deyək, pul şirin şeydir. Nə qədər gəldikcə gəldi. Amma halbuki onun dolanması üçün, o vəzifədə oturduğu və o vəzifədə oturduğu üçün öz işinə görə aldığı əmək haqqı ona kifayətdir də. Yəni, bu dəqiqə müəyyən bir icra başçısının müəyyən qədər məbləğə xeyli kifayət qədər öz dolanışı üçün, hətta dolanışdan da bir əlavə yığmaq üçün bir müəyyən qədər məbləğ verilir, pul verilir dövlətlərindən. Amma sadəcə onun yəni rüşvət almasına, məsələn, belə deyək də, xalqı məcbur etməsinə bir ehtiyac yoxdur. Bunu kimsə ondan tələb etsə, öz xüsusiyyətlərində var. Sizcə, Elman bəy, bayaq vurguladınız ki, ölkə prezidenti onları vəzifəyə təyin edəndə onlara bildirir ki, xalqa xidmət göstərin və xalqın yanında olun. Yəni, bu kimi qanunsuz əməllərdən kənarda qalır. Bugün onlar onu edirsə, o zaman bunlar necə, ölkə prezidentinin bu ehtimadına sui-istifadə edirlər, yoxsa dediniz xisləti, bu xislət bir miqdarda ola bilər, amma küllü miqdarda, yəni korrupsiya əməlləri bilirsiniz ki, bugün elə İmişlinin icra başçısının evindən çıxan o qədər məbləğində pullar, təbii ki, onu nəyinəsi ölçmək olmaz. Bugün o bir miqdarda, o illərlə özdə icra başçısı olmuş bir insan olub. Ölkə prezidentindən yəni qorxmurdu mu, yoxsa elə o xislətinə gəlib? Bəli, ilk kəlamınızdan yazacağım cümlənizdən ki, o etimadına sui-istifadə edilir. Yəni xislətində və onun etimadına... Sizə bilmirdi ölkə prezidenti ki, yəni bu kimi hallarla, korrupsiya halları ilə məşğuldur icra başçısı. Belə deyək də, prezident, belə deyək, bir tək bir şəxs, yəni ölkə başçısı, tək bir şəxs, bir dövləti idarə eləmək, bunun həm daxili, həm xarici siyasətini idarə eləmək də məşğuldur bu prezidentin. Yəni bu qədər hallarla, bu qədər belə deyək də, çox problemlərlə üzləşir. Və mən əminəm ki, yəni belə deyə bilərəm ki, mənim fikrimdə əlbəttə ki, yəni hər bir şəxsin bir öz fikri var. Yəni bəzi məqamlarda müəyyən qədər məlumat çatmır, müəyyən məlumatsızlıq ola bilər. Aydındır, mən də şərikəm ki, tək insanın işi deyil. Bəli, tək insanın işi deyil. Mən bildiyim qədər icra hakimiyyətlərinin təyinatında Zeynal Nağdaliyevdir, səhv eləmirəmsə, icra hakimiyyətlərinə prezident aparatında. Yəni siz deyirsiniz ki, tək olmaz. Bəs bu insanlar təkib olunub ki, digər quruma, bir qurum digər quruma nəzarət etsin.
etsin, bir diğer şahslar diğer şahsları nezaret etsin. Bəs o zaman niyə görə bu bunlar proseslər belə gəlir? Niyə o aşağıdakı qurum tapşırıq verilibsə, əgər onlar düzgün belə nəzarətdə saxlamırlar, icra hakimiyyətlərin bir il deyil, bunlar illərdir bu korrupsiya əməlləri ilə məşğuldurlar. Yəni mən istəyirəm əsas məsələyi aydınlıq gətirəsiniz ki, bunların korrupsiya halları bir ilin korrupsiya halları deyil, bunlar illərlə də olub belə. Bunlara hər hansı bir tapşırıq verilibmi, arxayıncılıq yaradılıbmı? Mən istəyirəm, yəni siz onu açıq şəkildə ifadə edəsiniz. Yəni korrupsiya elə bir anlayışdır, elə bir şeydir ki, bu təkcə Azərbaycanda deyil. Yəni bu təkcə bir il, iki il, son ilin yaranan bir prosesdə deyil. Bu hər bir dövlətdə müəyyən qədər mövcuddur. Yəni hətta bəzi o demokratik dövlət deyilsək, müəyyən onlarda da bu mövcuddur. Yəni bəzi hallarda da yəni korrupsiya var. Bu yəni rüşvət belə deyildi. Təkcə biz yüksək vəzifəli şəxslərin arasında olan bu kimi bir hal kimi götürməkdə. Məsələn, belə deyək, siz də mənim ayağımda da bu rüşvətxorluq hadisəsi baş verir. Məsələn, mən ola bilər ki, bir nələ verilişdə çıxış eləyəm və orada mənim üçün mənfi bir proses ola bilər və mən müəyyən qədər gələcəkdə mənə problem yaranmasın deyim. Məsələn, mən sizə müəyyən qədər pul təklif edə bilərəm və siz də o pul qarşılığında, məsələn, hətta 5 desə deyə bilərsiniz, bu azdır, 10 götürə bilərsiniz və bunu silə bilərsiniz. Yəni təkcə bu biz rüşvətxorluq, korrupsiyanı hakimiyyətlə, insanlarla hakimiyyətlə bağlamaq düzdür, müəyyən qədər ən çox gün gözəl çarpacaq olur. Ancaq yəni, bu insanın müəyyən qədər xislətində var. Yəni korrupsiya, rüşvətxorluq müəyyən qədər insanların xislətində var. Amma buna qarşı dediyim kimi, əsas bu hadisə var. Bax, yenə dediyim ki, bu obyekt var. Amma buna qarşı mübarizə lazımdır. Bunların aradan qaldırılması üçün müəyyən qədər tədbirlərdir, ondan sonra təlimlər olsun, layihələr olsun, nə bilim, bunlar şiddətli el qınağı olsun, hakimiyyət tərəfindən olsun, islahatlar olsun. Yəni nə kimi bunların qarşısını ala biləcək, nə kimi alternativlər varsa onları görmək lazımdır. Və həmin o insanların daha bir də bunu həmişə tərəfdarıyam ki, həmin o kresloya daha layiqli, daha belə deyim də potensiallı, xalqın içindən çıxmış, xalqın dərdinə yanan, savadlı, dünya təcrübəsi görən bir insanların seçilməsini mən tərəfdarıyam. Çünki o insanlar müəyyən qədər yəni belə deyək deyək, təmiz çörək yiyən insan həmişə onsuz yolunda təmiz gedəcək. Yəni, belələr hadisələr olur və mən... Amma bizdə bugünkü gündə ofisiantlıqdan, beləsi var icra başçısı, ofisiantlıqdan icra başçısı təyin olunmuşdur. Belələrinə mən belə baxıram, düzdür, güçlüyüm. Yəni, ofisiantlıqdan təyin olunur. Amma şərt olur ki, yəni belə deyim də, mən onu demirəm ki, elə hər xalqın içindən çıxanı da, hər belə deyim də, savadı olmayan insanı da biz gətirib vəzifədə, kresloda oturduyuq. Mən də dediyim kimi, xalqın vəziyyətini başa düşüb, xalqın içərisindən çıxıb və müəyyən yüksək intellektual, potensiala malik, idarə etmə qabiliyyətinə malik olan şəxsləri ora biz seçməliyik, yəni təyin edilməli. Çünki o daha bacarıqlı ola bilər, bilək, hər tərəfli bilək. Amma dediyim kimi, də bugün ofisiant müəyyən qədər, sözsüz ki, mən heç bir vəzifəni ayrı seçim etməyəm, yəni aşağılamayaq, Allah eləməsin. Yəni, hər öz alın təyinə pulunu qazansa nə xoş onlar. Amma sadəcə belə deyim, mühəm bir ofisiantı gətirib biz icra başçısı eləsək, əlbəttə ki, orada yaramaz hadisələr baş verək, yaratmaz ola bilək. Yəni, o vəzifəni düzgün idarə edə bilməyəcək. Çünki o bu vəzifənin nə olduğunu, idarə etmə sisteminin nə olduğunu, bu sektorda hansı rolların olduğunu dəqiq biləsi deyil. Yəni, onun üçün dediyim kimi, təcrübəli insanlar, layiqli insanları seçmək lazımdır. Mühəm qədər bu işdə ən çox o deyil, insaf dilinin yarısı, yəni, ən çox mühəm qədər insaf önəmlidir. Yəni, belə deyim də, bu şəxs təyin edilərkən mühəm qədər onun şəxsi keyfiyyətləri birinci nəzərə alınmalıdır. İnsanın şəxsi keyfiyyətləri, sonra savad və bilik ikinci amil olmalıdır. Aydın da, təşəkkür edirəm, amma mən öz fikrimi subyektiv bir fikrimi bildirəcəm ki, buradakı qanuna əgər əməl olunsa, qanunlar əgər belə deyək, ölkə qanunlarla idarə olunsa, mən düşünürəm ki, bu korrupsiya əməlləri tamamilə aradan qalxar. Qanunlarda boşluqlar var, qanunlara riayət olunmur. Əsas dövlət qurumları ki, bu qanunsuzluqların belə deyək, baş verməsinə, qanunsuzluğun olmasına şərait yaradırlar. Bugün insanlarda da o yaranır ki, bugün açıq şəkildə bir-biri ilə alverdə olurlar. Əgər bayaq dediyiniz kimi insan özü təklif edirsə ki, mən rüşvət verim, sən mənim bu işimi et. Məmur amma ona getməməlidir. Məmur qanunlara riayət olaraq, qanunları ali tutaraq onu etməməlidir. Təbii, vətəndaş işinin xatirinə rüşvət təklif edə bilər. Digər məsələ, bugün
gündemi zəbt edən mövzu Ramiz Mehdiyevin mövzusudur ki, bugün işdən azad olunandan sonra biz bilirik ki, onu təyin etdilər. Bəli, təyin olundu Milli Elmlər Akademiyasına və oradan da istifasını tələb edirdilər. Çox alimlər var idi ki, tələb edirdilər. Ona qarşı çox, belə deyək də, yəni ki, hücumlar başlanıldı. Necə, nə ilə qaynaqlanır bu hücumlar? Ramiz Mehdiyev getməli idi, yoxsa qalmalı idi? Buna sizin fikriniz mənim üçün maraqlıdır. Yəni, ilk öncə deyim ki, bəli, biz də deyim, Ramiz Mehdiyev düzdür. Yəni, o, icra öldü, haqqını yemə, belə bir deyim var. Yəni, ölkənin siyasi sferasında önəmli şəxslərdəndir. Yəni, bugün Ramiz Mehdiyev prezident administrasiyasının rəhbərliyinə getdikdən sonra Milli Elmlər Akademiyasında rəhbər təyin olundu. Və həmin, buna əminəm ki, siz də yazdınız, yəni tamaşaçılar da bilir və hətta sosial şəbəkələrdə siz kommentlərə baxsanız orada yazdı ki, bugün Ramiz Mehdiyevi tənqid edən, tənqid obyektinə çevirən şəxslər, yəni o olsun bəzi məmurlar, bəzi hətta millət vəkilləri də olsun, vaxtı ilə Ramiz Mehdiyev o vəzifədən getməzdən qabaq, yəni belə bir şeylər hallanmırdı, belə bir tənqidə hallanmırdı, belə bir şayələr hallanmırdı. Nəinki hallanmırdı? Ümumiyyətcə cəsarət edilmirdi. Onun ardında Boz Kardinal adı qazanmış bir şəxsdir. Onun adında təbii ki, bizdə, bunu deyim, mən qısa da olsa deyim ki, yıxılanı bizdə baltalayan çox olur. Həqiqətən, bəli, yıxılanı baltalayan çox olur. Amma heç də, deyim ki, elə də bir... Yəni, suçsuzdur deyəsə? Yox, suçsuz təbii ki, yəni suçsuz bir məmur deyil. Onun çox, belə deyək, Azərbaycan xalqı üçün mənfi əməlləri var. Bəli, biz nə tədir, belə deyim. O deyək, əgər bunlar, bu tənqidlər varsa, deyək, ocaq olmayan, alov olmayan yerdən tüstü çıxmaz. Belə bir deyək, od olmayan yerdən tüstü çıxmaz. Deməli, bunlar əgər yəni söylürsə, bu fikirlər varsa, müəyyən qədər ola bilək ki, olubdur. Yəni, düz, Ramiz Mehdiyevin etdiyi əməllər, yəni müsbət də və mənfi əməllər də var. Bunları qiymətlən göz önünə almamaq da bir pis haldır. Çünki, belə deyək, Ramiz Mehdiyev dediyim kimi, neçə ildir administrasiya rəhbəri olub və ölkənin siyasi sifəsində önəmli şəxslərdən olub. Və düzdür, mənfi hallarda çox olub və müsbət hallarda. Amma digər bir məqam qeyd edelim ki, Elmlər Akademiyasına rəhbər təyin olduqdan sonra, düzdür, oradakı bəzi alimlər, rəhsət heyəti, getməsi istifasını tələb etdilər, hətta bəzi məmurlar da tələb etdi. Amma sonradan öz istifasını verdi, onu belə deyim, rəhbəri prezident təyin edir və istifanla prezident qəbul etməlidir. Öz istifa ərzini verib və prezidentin onun təsdiqini gözləyir. Amma bir şeyi də qeyd edin, bəzi deyirlər ki, Ramiz Mehdiyev tənqidə dözmədi, nəlm olasın, ictimai qınaq getməlidir. Amma bir şey də qeyd edin, bu insan 84 yaşı var, 90-lar az qalıb, belə deyək, 6 ilə 90-lar az qalıb. Bir insan ömrü boyda ilə vəzifədə olmayacaq ki. Amma yox, onu deyəsi ilə vəzifədə qalmaq idi. Onu mən düşünürəm ki, getməsinə, istifasına səbəb olan amillər var, yəni məsələlər var. Sözsüz ki, amil var, amma həmişə bu yönləm baxırız. Bir də həmlə bir fərqli yönləmlə baxsaq, o da ola bilək də. Məsələn, mənim 90 yaşım varsa, mən bu kreston arxasında öləsi deyiləm ki. Yəni, bu da ölməliyəm ki. Yox, bunlar elə deyil də, bunlar o fikirdə deyirlər. Bunlar dedikdə, yəni bir çox məmurlar artıq bu yaxınlarda sosial mediyada elə bir Gəncə Dövlət Gəncədə idi. Agrar Dövlət Universitetində. Agrar Dövlət Universitetində. Texnologiya əstəxdində. Bax, oradakı qoca, gördünüz onu necə oturdular maşına? Yəni, bunlar dedikdə, mən bir çox məmurlardan danışıram ki, bunlar kresloda ölmək istəyirlər. Bunlar kreslonu bıraxmaq istəmirlər ki, sizin kimi gənclər və digər gəncləri irəli bıraxıb, onların belə deyək ki, təcrübələrinə yer ayırmaq üçün onlar şərait yaratmırlar. Onlar deyir elə, bugün qalaq elə biz kresloda. Bugünkü gündə də Ramiz Mehdiyevin, mən düşünmürəm ki, o öz gönlüyü ilə, öz xoşu ilə getməsi, mən düşünmürəm. Yox, dediyim kimi, yəni mən orası elədir, bəzi məmurlar həqiqətən, yəni qaldıqsa qalmaq istəyir. Amma belə deyim də, gəncləşmə siyasəti var. Ölkənin cənab prezidenti gəncləşmə siyasəti, kadr islahatları aparır və önəmlidir həqiqətən. Amma bəzən o düzgün gəlmir. Yəni, bax, sizin dediyinizin, üzr istəyirəm, sözünüzü kəsdik. Gənclər dedikdə, bugün Cəllabada təyin olunan icra başçısının kifayət qədər yaşı var.
Bu genç kadr değil. Genç kadrlar yer ayrılmalıdır. Var genç potansiyallı kadrlarımız var burada. Bugünkü günde onları yer ayrılmalıdır. Ve diğer de ben bunu açık qeyd edeyim ki, bugün bu keçmişte de beledir, bugün de beledir ki, təyin olanda rəhbərlər bu filan nazirin deyib, bu filan nazirin adamıdır, belə bir-birinə bağlılıqla gətirilib müəyyən kürsülərə verilir. Və eyni zamanda da mən adını qeyd etdiyim, ünvanı qeyd etdiyim ki, Cəllabadın icra başçısı kifayət qədər yaşı var, onu da dediklərinə görə Kərim Həsənovun qadrlarının olduğu bildirilir. Mən bu fikrim idi, buyurun davam edin fikrinizi. Hayat dediğim kimi, yani hakikaten artık meydanlarda ben ne istedim ki artık gençlere verilsin. Gençlere verilsin. Kadrlar artık gençlerden ibaret olsun. Artık kreslolarda savadlı, hakikaten intellektual potensiyel gençlerimiz bu dəqiqə çoxdur. İdarəsi sayesinde belə deyim de sözünü deyə biləcək gençlerimiz çoxdur. Bunu ben şahid olayım. Ve onların verilməsinin mənə yan tərəfdarıyam. Ve belə deyim de Prezidentin de son zamanlarda bu haqda sayancamları çoxdur, gənclətmə siyasətlər, gənclərə yer verilməsi. Ama yine dediğim ki, müəyyən qədər bəzi yine belə deyək, monopoliyaların olduğunu mən qeyd eləməliyəm bəzi sahələrdə. Yani bunları artıq belə deyim de bir genişlənməlidir, meydan açılmalıdır. Yani bu hallar aradan qaldırılmalıdır. Artıq belə deyim de bu məmurlar da, həmin o yaşlı kadrlar da, yani bir özləri də bir istək olmalıdır. Özləri də qoy istəsin ki, artıq gənclər meydanlara gəlsin. Yəni onların kreslolarında artıq müəyyən gənclər otursun. Özləri də bir yerdə çəkilib, belə deyim də, bunun 70-80 yaşı var. Çəkilib bir qayaqda bir nəvəsin də oynaya biləkdir. Müəyyən öz ailəsinin içərisində artıq 80 illik bir yaş və idarə sistemində müəyyən qədər təcrübə olub. Yəni müəyyən qədər belə deyim, şanın, şöhrətin, imicin var da. Bir yaşdan sonra da artıq belə deyim də, bu ömür bir limitlidir, bir insan ömrü. Artık biz de dincəlmək de ola bilər. Yani bu fikirləri de düşünməlidirlər. Mən fikirləşirəm. Aydındır. Siz deyirsiniz ki, yani yaşına görə bu çıxdı da ya, belə düşünürsünüz yoxsa? Yaş amili de var. Yani mən yaş amili de qeyd edirəm. Ama yine dediğim kimi baş, ən əsas yaş amili üçüncü planda deyə bilərəm. Digər tərəflərə toxunmadınız. Ramiz Mehdiyev bugün bugün onun ısrarla qalması, sonradan bu cür istifaya getməsi, özü elan eləməsi biraz qaranlıq məqamdır, mənim düşüncəmdir. Mən istəyərdim ona açıqlıq gətirəsiz, ama gördüm ki, siz qısa olaraq ona yaş amilinə önəm verdiniz, dediniz yəqin ki. Yaş amili ona... mən deyirəm ki, yaş amili də önəmlidir müəyyən qədər, ama yaş amili dediğim kimi ikinci, üçüncü planlarda digər amillər var. Yəni, onun öz seçimidir, yəni Ramiz Mehdiyev. Aydın deyil, Elman müəllim. Ukrayna, Rusiya münasibətlərinə. Buna necə münasibət bildirə bilərsiniz? Bugün dünyanın bütün diqqəti Ukrayna ilə Rusiyanın üzərinə yönlənib. Hətta elan olunmuşdu ki, ayın 16-sında müharibə elan olunacaq. Müharibə başlayacaq. Necə oldu bu? Yayılan məlumatlar yanlış oldu. Bunlara münasibətiniz necədir bir siyasətçi kimi? Baxın, bugün, yəni fevralın 16-sında müharibənin olacağını biz Amerikanın dilindən öyrəndik. Xüsusilə Prezident Biden dəfələrlə çox ajotaj yaradacaq. Yəni ictimai yerdə, yəni Rusiyaya qarşı belə deyim də bir nifrətdən ibarət olan bir ictimai yerin yaranması üçün çox agresiv çıxışlar edirdi ki, Rusiya Ukraynanı front tarixdə dəqiq tarix deyirdi ki, işğal edəcək. Buna hazır olmalıyıq. Ancaq biz və deyirik ki, biz Rusiyanı qınayırıq. Madem ki qınayırsansa niyə yardım eləmirsənsə? Qınırsansa, Amerika niyə hərbi dəstək göstərmir Ukraynaya? Biz 2014-cü ildə də biz bunu gördük. Ukraynanın meydanlığı tək qoyub, Amerika çəkildi qırağa. Və Amerikanın siyasəti belə deyək, əvvəldən də ondan ibarətdir ki, özü sadəcə qazanan tərəfdir. Yəni, müharibə olursa, yəni, o müharibədən həqiqətən faydalı çıxan elə Amerikanın özüdür. Birinci Dünya Müharibəsində, İkinci Dünya Müharibəsində borc deyib, borc alan dövlətdən Amerika borc verən dövlətə çevrildi. Tarix müharibələrdən biz bunu şahidik. Bugün də biz onu şahidik. Yəni, Rusiyanın Ukrayna arasındakı konflikt təzə deyil, bu konflikt çoxdan mövcuddur. Ancaq, belə deyim, bu kulminasiya nöqtəsinə pik həddə çatması bu yaxınlara təsadüf, son dövrlərə təsadüf elədi. Bunun son dövrlərə təsəvvür eləməsinin bir səbəbindən obrətdir ki, Ukraynanın NATO-ya üzv olması ilə bağlı məlumatların, informasiyanın yayılmasıdır. NATO, belə deyim, şərqdə öz sütunlarını gücləndirməyə çalışırdı. Bu
Gürcistan'da olan hadiseler gösterebilir. Moldova, Ukrayna ki bu bölgeleri mesela olsun Merkez Asya devletlerini Rusya'nın ırsaklarından çıkartmağa səy gösterdi. Ancak Rusya buna karşı çok adekvat tedbirler gördü. Bu tedbirlerden biri de həmin bölgelerde müəyyən ərazilərə gözdağı verilmesi, bəzi devletlerin ərazilərini işgal etmesi ve orada hələ də öz bazalarını sürməyamlar adı altında yerleştirmesidir. Bu Moldova, Gürcistan, Ukrayna, biz bunlara şahiddir. Rusiyanın Ukrayna sərhədlərində 100 mindən çox hərbi texnika, silah, sursat arsenalını yığması, belə deyim, sadəcə olaraq dediğim kimi bir psixoloji təzyiq, mən bunu əvvəlcə müsahibələrimdə də demişəm, psixoloji təzyiqdir və güc nümayiş etdirməsidir ilk öncə. Və şərtlər qoydu NATO'nun karşısında, 7-8 şərt qoydu və ən önəmlisi şərtlərin ilk üçlüyüydü ki, bu şərtlərin birincisi NATO'nun şərqə doğru genişlənməməsi. NATO'nun Rusya'ya karşı, yani Rusya'da təhlükə törədəcək bir adım atmaması və Ukraynanın NATO'ya üz qəbul edilməməsiydi. Digər maddələrlə razılaşdırdı. Bu idi ki, qarşılıqlı şəkildə əməkdaşlıq, qarşılıqlı şəkildə ərazilərə hörmət edilməsi, əvvəlcə imzalanmış razılaşmalar da, INF razılaşmaları olsun, atom silahına bağlı olsun, razılaşmalarla bağlı bunlar müqavilələr əməl etməliydi. NATO bunlardan razılaşdırıldı müəyyən qədər. Ancaq ən önəmli şərqə doğru genişlənməməsi və şərqdən hətta çıxarılması bu maddəsində artıq NATO biraz belə deyək də toyuxsundur. Çünki NATO'nun şərqdən əl çəkməsi və tamamilə meydandan Rusiyaya keçməsi demək idi. Və NATO'nun artıq bir uçuruma getməsi demək idi. Bugün Amerikanın ən çox hərbi bazaya malik olan dövlət Amerikadır. Və şərqdə Amerikanın bir xeyli sayda bazası vardı. 80-dən çox dövlətdə Amerikanın bazası vardı, hərbi bazaları. Və bu bazalar vasitəsilə Amerika bölgəyə nəzarət etməyə iqtisadi gücündədir. Və Rusiya bundan nicayan idi. Və artıq şərtlərinin yerinə yetirilməsi üçün, güc nümayiş üçün 100 mindən çox sayıda qoşun yığdı. Və belə deyək də, bir də ki, həmin bu gündə olan müharibənin, yəni olacaq müharibənin, biz görürük ki, olmadı. Bunu Amerika bildirmişdi. Və mən demişdim ki, müsahibələrin birinə ki, madəm ki, bunu əgər Amerika bildirirsə, mütləq nəyəsə istinad olmalıdır. Əgər belə bir istinadı Rusiya tərəfinə dayanıb verirsə, yəni ona bu Rusiyanın hərbi seyinin cəmiyyəti açıq olmasıdır. Amerika kəşfiyyatının çox güclü işləməsi və Rusiyanın boşluğu olmasıdır. Madem ki, Rusiya belə bir səhv elədi, etməz, əgər etdisə, belə bir sirri aşağıya verdi, bir uzay elədi, plan mütləq dəyişməlidir. Yəni, əgər o planına var isə, fevran 16-cı üzrə bilmək, əşkər olundursa cəmiyyətə, dünyaya, o mütləq dəyişməlidir bu plan. Və elə də oldu, fevran 16-cına heç bir müharibə olmadı. Hətta bəzən Amerikanın, Rusiya nümayəndələri Amerikanın lağlarına qoydu ki, Amerika, mətbuat katibi, Rusiya mətbuat katibi bildirdi ki, Amerikadan icra edirəm ki, növbəti müharibənin vaxtını desin bizə, Rusiyanın nə vaxtı müharibə eləyəcək, onu da desin. Çünki istirahat eləməliyəm, istirahatə çıxırıq biz, onun üçün qoy vaxtımızı təxir salaq. Hətta belə bir lağları da qoydu. Yəni, Rusiyanın Ukraynaya müharibə elə etmək bir fikrinə deyildi. Çünki Rusiya, belə deyək də, diplomatik danışıqlar vasitəsilə, diplomatik yolla, ilk öncə Rusiya diplomatik yolla əl atıb hakimiyyəti dövlətdə yasvətə salmaq çalışır. Biz Belarusun nətə görürük. Lukashenko'da dövlət çevrilişi olanda hakimiyyətdə Lukashenko Rusiya meyilli siyasət yedi, Rusiyadan kömək istədi və Rusiya sülh məyamlarını daxil elədi və ixtisas yatırıldı. Və Belarus Rusiyanın himayəsinə düşdü. Bu dəqiqədə elə bir asılı vəziyyətdə desək, asılı vəziyyətdə qaldı. Qazaxıstandakı olan prosesləri də biz buna şahidik. Və sair və sair bunun kimi misallar çoxdur. Ukraynada bu, ancaq Ukraynada digərlərindən fərqləndiyin amil ondan ibarət edir ki, yəni Ukraynada lider, hakimiyyətdə olan lider, yəni iqtidar Rusiya yönümlü siyasət yeritmədi. Qərb yönümlü siyasətə, qərbə meyilli olduğu üçün Rusiyanın işləri çətinləşdi. Və Rusiya Ukraynanı çıxılmaz bir vəziyyətdə qoymaq üçün, şərtlərini yenitilmək üçün qoşunları yerləşdirdi sayədə. Həm Ukraynaya, həm də NATO qarşısında şərtlər qoydu və belə deyək də, psixoloji təzyiqlər. İndi bugün Avropa, məsələn, sual oluna bilər ki, Avropa, NATO, bu təşkilatlar Rusiyaya müharibə ilə edə bilərmi, Rusiyaya arxadan zərbə indirə bilərmi, Rusiyanın qərbə doğru genişləndirilməsi var hal-hazırda, raketlərinin yerləşdirilməsi var, belə bir təhdiddən üzləşibdir. Bunu düşünüb, koalisiya qurub, Rusiyaya qarşı yenidən müqavimət göstərə bilərlərmi? Mən bunu, belə deyim də, çox düşük bir faiz göstəricisindən
qiymətləndirirəm. Belə bir ehtimal olacaq azdır. Çünki Avropanın qaz tədarükünü bu dəqiqə Rusiya qarşılayır. Yəni qaz. Rusiya müəyyən qədər qazının, yəni qaz axını dayandıran kimi Avropada başladı problemlər yaşanmağa. Və alternativ kimi də yoxdur. Yəni Avropanın, Rusiyadan yəni, başqa qaz alacaq alternativ kimi yoxdur. Düzdür, yəni, Azərbaycan var, amma Azərbaycanda müəyyən qədər alınır. Çünki Azərbaycan, Rusiya kəssə qaz tədarükünü, Azərbaycan təkcə Avropanın qaz tədarükünü hamısını öz üzərinə götürə bilməz. Çünki o qədər çatışmazlıq var. Yəni tək başına qaldıra bilməz. Almanya, Almanya ilə Rusiya arasında şimal axını 2 layihəsi olmuşdu. Bu axın layihə vasitəsilə Almaniyada qaz problemi çox həll olundu və bu amilə əsasən Almaniya Ukraynaya yardım eləməyə dayandırdı. Bir çox Avropa dövlətləri Ukraynaya yardım eləməyə dayandırdı ki, biz Rusiya ilə münasibətlərimizi kəskinləşdirə bilməyik. Bu amil önəmli idi. Və Ukraynada artıq çıxmaz bir vəziyyətdədir həqiqətən. Çünki özü yəni Zelenski şəxsən başa düşür ki, bilir ki, müharibə olsa, elə bir vəziyyət olsa, yəni Ukraynanın qazanma şansı sıfırdır. Yəni nəinki Donbas, nəinki Luqansk, hətta Kiyevə qədər Rusiyanın gəlmə şansı var. Çünki 2008-ci ildə Saakashvili meydan oxuyanda Rusiyaya düz paytaxta qədər gəlib çıxmışdı, az qalmışdı Gürcüstanda. Rusiya elə bir çətin, bəs yardım eləyən oldu Gürcüstanda? Yox, yardım eləyən olmamışdı. Onunla da NATO-da yenə indiki vəziyyət də yayanırdı. Yəni Amerika dəstək olacağını bildirirdi. Bəli. Yəni dediyim kimi şərq Avropanın, dünyanın şərq qütbünə nəzarət hal-hazırda Rusiyadadır. Hətta qərbə də müəyyən qədər. Yəni Rusiyanın gücünü, potensial gücünü biz düzgün qiymətləndirməliyik. Və Rusiya o vaxt, yəni dediyim kimi SSR-nin ətəyi parçalandı. Hərbi yolla olmalı ki, SSR-nin parçalanması. SSR-nin parçalanması koalisiya, soyuq müharibə nəticəsində, iqtisadi zəiflik nəticəsində parçalandı. Hərbi müdaxilə edib, hərbi yolla SSR-nin parçalanmayacağını bilirdilər. Bu gün də yəni Rusiyanın parçalanmasının hərbi yolla çətin. Onu ancaq dediyim kimi iqtisadiyyatla və bir də koalisiya ilə, vahid koalisiya qurub parçalanmaq mümkün ola bilər. Amma bu da çox uzun bir məsələdir, çünki heç bir dövlət özünü təhlükə atmaz. Burada Azərbaycanın nə kimi rolları var, nə kimi təhlükə gözləyir? Çox yaxşı bir sualdır. Hətta başqa bir dostlardan biri də jurnalistlərdən vermişdi ki, bəs Azərbaycan mövqeyi nə ola bilər? Çünki Ukrayna Qarabağ müharibəsində Azərbaycan dəstəkləyici oldu. Mənəvi cəhətdən yardım etdiyini, hətta erməniləri pisdədi Qarabağ Azərbaycan arasında, bəli biz bunun şahidi olduq. Amma digər bir məqam var ki, dövlətin öz xarici siyasəti var, balanslaşdırma siyasəti var idi. Bu düzdür, Ukraynada, Rusiyada, yəni Ukrayna bizim yaxın əməkdaşımızdır. Ancaq Rusiya da bizim əməkdaşdır, Azərbaycan əməkdaşıdır. Azərbaycan, belə deyək də, dünya siyasi arenasında çox güclü bir figur deyil. Yəni müəyyən qədər. Sözün demiş dövlətdir. Ancaq Rusiya kimi, Amerika kimi, belə hegemon dövlətlərin qarşısında belə bir güclü siyasi güclü deyil. Onun üçün çox öz siyasətini, xarici siyasətini düzgün qurmalıdır. Əgər bugün Ukraynanı dəstək versək, məsələn, təsəvvür edin Azərbaycan Ukraynaya dəstək olduğunu bildirir. Həmin bölgənin bu Donbasın, Luqanskın Rusiya arasında olduğu bildirir. Onun müstəqil, onun Ukraynaya arasında olduğu tanınsa, yardım eləsə, bu Rusiya ilə arasında ixtilaf gətirib çıxardı. Arasındakı münasibətləri çətinləşdirir. Amma halbuki Rusiya ilə Azərbaycan arasında müəyyən nizam-intizam, müəyyən uzlaşma var. Qarabağda Rusiya sülh məramları var, qaz tədarükü var Rusiyanın Azərbaycan arasında. Çətin bir, belə deyim, hərbi situasiyada çətin bir vəziyyət yarana bilər Rusiya ilə Azərbaycan arasında. Ola bilər, deyə niyə olmasın? Onun üçün bu, yəni, xarici siyasəti düzgün qiymətləndirmək lazımdır. Yəni, mən fikirləşirəm ki, Azərbaycan və ilə də oldu, neytral bir mövqe hər iki tərəfin diplomatik danışıqlar çərçivəsində məsələnin həll edilməsini gətirib çıxardı fikirləyib. Yəni, cənab prezident həqiqətən çox düzgün xarici siyasət yeritdi və hər iki tərəfin bu problemi, bu konfliktin sülh yolunda, danışıq yolunda həll edilməsini təklif elədi. Həmçinin Türkiyədə, yəni Türkiyənin də mövqeyi oldu ki, danışıqlar yolu, diplomatik yolu yaratılmasını, sadəcə müharibə elan etmək, müharibə istəməsini bir deyək Amerika istəyir. Yəni müharibəni istəyir. O da belə deyək də, bu ajotajdır, sadəcə olaraq iki nifaq salıb, qazancı özü qazanacaq. Yəni Amerika bunu çalışır. Yoxsa Rusiya ilə Ukrayna müharibə etsə, iki dövlət arasında qanlı qırğınlar olsa, Amerika yardım eləyəcək. Yox, niyə eləsin ki? Çünki ikisi də Slavyan xalqlarıdır. Bilirik ki, Ukrayna ilə Rusiya da Slavyan etnik qrupuna məxsusdur. Və deyək ki, tabi yaxşı da Ukrayna ilə Rusiya birbirini zəiflədir, qazanc qazanan mən olaram.
bunu istəyirdi. Əlbəttə ki, bunu Rusiya başa düşür, bilir, Ukrayna da bilir. Onun üçün Rusiya, yəni belə deyim, hər təhlükə gedən dövlət də deyil. Vəziyyəti düzgün qiymətləndirir. Amma sadəcə deyim ki, ehtiyatını da əldən vermir. Onda siz belə düşünürsünüz ki, bunların hər biri olmasına baxmayaraq, ordu yerləşdirilməsinə baxmayaraq, döyüş olması, yəni dünya, üçüncü dünya müharibəsinin baş tutması, yəni olmayacaq. Üçüncü dünya müharibəsinin başlamasının yəni başlayacağını zənn etmirəm. Bir astanasında belə, da deyil. Düzdür, müharibə astanasında da. Yəni elə bilir, həmişə çox vaxt belə hadisələrlə çox vaxt rastlaşmışam. Tarixdə belə hallar çox olubdur. Qarşı-qarşıya gəlib, ancaq sonradan müharibə ilə etməyib. Məsələn, vaxtı ikən Rusiya ilə Çində 60-cı, 70-ci illərdə belə səyahət uğrunda belə qarşı-qarşıya bir vəziyyətə gəlmişdi. Ancaq sonradan diplomatik danışıqlar çərçivəsində həll edildi. Ondan sonra məsələn, Azərbaycanla İranla belə bir çətin bir vəziyyət yaranmışdı. Sonra diplomatik danışıqlar çərçivəsində həll edildi. Yəni belə proseslər çox olur. Yəni 3-cü dünya müharibəsi yəni dünyanın sonu gətirə biləcək bir prosesdir. Onu nəzərə almaq lazımdır. Müharibə asan bir şeydir. İqtisadi güc tələb eləyir, pul tələb eləyir. Ondan sonra bir çox nüanslar var idi burada. Yəni əsas iqtisadiyyatdır. Əsas iqtisadiyyatdır. Yəni təbii. Əvvəllər belə deyim də müharibələr daha çox ərazi uğrunda olursa, əvvəllər belə idi. Üçüncü dünya müharibəsi enerji qaynaqları uğrunda ola bilər. Çünki bugün dünyada ən əsas münaqişələr, konfliktlər enerji uğrunda gedir. Petrol olsun, benzini, nefti uğrunda gedir. Ən çox bugün enerji ehtiyatları yaxın şərqdədir, orta şərqdədir, Aralıq dənizindədir, Qara dənizdədir. Bu kimi bölgələrdədir və bunların üzərində münaqişə konflikt gedir. Və bunlar münaqişənin əlbəttə ki... Bunlar da elə Rusiya ilə keçirir. Hədə, yəni onun üçün çalışırlar, süper gücdə çalışır ki, bölgədə də ağalıq etsin. Yəni ağalığın səbəbi onsuz bu dəqiqə, belə deyim, yenə ərazi deyil, yəni ərazi münaqişəsi deyil. Çünki ən böyük ərazi Rusiya malikdir. Göz qabağında yarlığı dəhkil etsək, ən böyük ərazi Rusiya malikdir, amma o bir də əraziyə qarşı 17-18 milyon əhalisi var. 17-18 milyon kvadrat əraziyə qarşı az bir əhalisi var. Bu, hətta Putin çıxışında deyir ki, əhali çatışmazlığı var. Yeni-yeni ərazilərin ələ keçirilməsi Rusiyaya nə verə bilər? Amma əsas oradakı qaynaqların, enerji qaynaqların ələ keçirilməsidir, məhz bundan ibarətdir. Yoxsa ərazilərin ələ keçirilməsi deyil. Aydın Dəlman müəllim, təşəkkür edirəm. Buna da yaxşı münasibət bildirdiniz. Əlavə hər hansı bir fikir, mən düşünürəm ki, kifayət qədər danışdınız, təhlil etdiniz. Mən hesab edirəm ki, tamaşaçılarımızın da zövqünə oxşayacaq. Təbii ki, onlara da qane edəcəksin. Verdiyiniz şərhlər. Mən kommentarları da oxuyam, kommentarları çox. Hətta ilə həqiqətən yazanlar və kommentarlar var. Yəni, sadə xalqın nümayəndələri də. Fikirlər bildirirlər ki, xalqımız, siyasi müqbətdə niyə olmasın? Argumentlər əsasında həqiqətən bildirirlər, bu müharibə niyə olmasın, niyə ola bilər? Bu kimi fikirlə səsləndirirlər. Yəni, bizim xalqın, belə deyim də, siyasətdən uzaq durmağa çalışsa da, amma həqiqətən siyasətdən yaxşı anlayışları var, bilirlər nə deyil. Bir də belə bir məsələ var, deyil, siyasətdən, yəni siyasətlə mayaqlanmamaq o demək deyil ki, yəni sən siyasətin içərisində deyilsən. O demək deyil ki, siyasət səndən mayaqlanır. Biz siyasətin içərisindəyik, nə qədər mayaqlanmasaq da, uzaq durmağa çalışsaq da. Bəli, bəli, biz hər birimiz sadə vətəndaşların özləri belə, bəli, siyasətin elə mərkəzindədir. Bunun aktivliyi, bayaq qeyd etdiyimiz kimi pasivliyi var. Bəli, mən istəyərdim ki, növbəti verilişlərimizdə ölkə daxili proseslərə tam geniş yer ayıraq. Çünki bu dəfəki belə deyək, məsələlər, yanaşmaları bir o qədər məni qanə etmədi. Amma düşünürəm ki, növbəti verilişimizdə ayırdığımız zaman geniş fikirlər bildirirlər, aydınlıq gətirirlər. Təşəkkür edirəm gəldiyiniz üçün, dəyərli fikirləriniz üçün. Belə dəyərli izləyicilər, verilişimizin sonuna gəldik. Sonda hər zaman olduğu kimi ricam var. Ricam da bundan ibarətdir ki, videolarımızı bəyənin, paylaşın, bizə dəstək olun. Sağ olun, gələn görüşlərə dək.